Devam edirik. Etibar, mikrofon səndədir. Dünən baş verənləri gördük. Yenə də kadrlarım olacaq. Təqdim edəcəm. Rəyanaya da qayıdacaq. O cümlədən qız xanımına. Qız xanımın da şəkilləri ara sırada təqdim olunsun. Qız xanım, götür telefonu, yıx. Bax, mən yenə də deyirəm, götür, yıx. Bəzi şeyləri də burada açıqlamayaq yenə də. Etibar, deməli gəlirik sənə. Dedin ki, uşaqların xanım Nərmin atıb gedib. Bəli, bəli. Amma dünən Nərmin, indi açıqlama verəcək özü, Nərmin də deyir, mən uşaqlarımı atmadım, gəldi aparmaq adı ilə, götürdü mənimlə, bir daha qaytarmadım. Yalan deyir, valla bax. Necə atıb uşaqları, bax. Mən işdə olmuşam, otmanada işləyirdim. Oktyabrın 29-u, saat 11 tamamda, xalam qızı gir var. Uşaqları mangilda oynayırdı uşaqlar. Çağırıb ki, Nihat Murat, gəlin paltarızı gendirib uşaqları, mangda özü evdə olub. Uşaqlar soruşub ki, ana hara gödür deyə, xalam qızı, mən öz xalam qızı gibi darıxıram evdə, gedək onlara gəzməyə. O yenidə mamam gəlib evə, öz evimizə. Deyə, bay Nərmin, hara gedirsən? Deyə, bəsə darıxıram, bəs mən xalam qızı gibi var, ora gedirəm. Deyə, bir yoldaşım bilir, deyə, yox. Deyə, axşam evə gələndə zəng eləyərəm, gəlib bizi oradan götürər. Yəni, inanmırsınızsa, nömrəsini verə bilərəm, danışaq. O nömrə sözüm çıxar da onlar. Yəni, yox, deyir sözü verə. Nə cümlə deyirsən, deyirsən, nömrə verim. Onu unut. İstəmirəm sənə. Mən saat elə bir ki, 12 tamamda mənə xalam qızı zəng elədi. Dedi, etibar haradasan, dedim, işləyəm. Dedi, bəs, yoldaşın əlində sumka var, dedim, bunu anam gilə verib, gəldim. Uşaqları atıb bura, gəlib çıxmır. İndi, bəs, salam, dayan burada. Nərmin oldu da. Nərmin, necə olub hadisə? Dediyi söz hamısı yalandı. Onun bütün maskasını, üzünün yalan maskalarını hamısını açıb tökəcəm. 14 il ailəli olmuşam bu insanı. Ora gələcək, hələ bu getmək söhbətindir. Bu getmək söhbəti. Xala qızı gilə getmirsən mi? Xeyr, xeyr. Avqustun 29-cu günü bu insan mənə Allahda apardı. Dedi, Nərmin, barışıram. Bəs filan bəhmən, getdi meçiddə and işdi bu insan ki, evlatlarıma qarşı, sənə qarşı yaxşı olacaq. Mən ailə qurmuşdum. Bu insana rəsmi surətdən aralaşandan sonra ailə qurmuşdum. Bu baxmadığı, həmən o uşaqlarıma o ikinci adam baxırdı. Atasızlığım hiss eləmirdi. Bu insan neçə dəfə mənə, məsəl üçün, alimenti verəndə deyirdim ki, ehtibar, alimenti ver də. Mən götürəyib Cəmal müəllimi yığanda, icra məmunu Cəmal müəllimi yığanda, Cəmal müəllim də buna yığırdı. Ehtibar, niyə alimenti vermirsən? Tutub salırdılar 15 gündən bir içəri. Çıxandan sonra bu mənə alimenti verdi, verəndə də həmən səslərdə, bax, and olsun Allaha yalan deyirəmsə, həmən səslərdə Cəmal müəllimə tullamışam, Cəmal müəllim bu uşaqlarına gör nə deyir. Deyirdi ki, Nihat, Murad, haram xoşuz olsun, pıl əçirkidir, adam evladına qarşı o sözü deməz. İl yarım bu uşaq mənə verilib, dövlət tərəfindən, hələ də məndədir. Mənə Allah da apardı, dedim, eybi yox, zərər yoxdur, nə qədər olmasa da, ikincidən uşağıma ata olmayacaq da. Öz atasıdır, bəlkə yola qayıdır, mənim orada, məsəl üçün, evim, eşiyim var. Hər bir şeyimi oradan gətirməmişəm də, hər şey oradadır. Neyse, bu mənə Allah da apardı. Bax, anası da oradaydı, daha doğrusu, batısı gil apardı. Bunun batısı oradaydı, batısı gil apardı. Getdim, gördüm, anası oradadır. Neyse, iki gün, üç gün qaldı, buradan da mən aynı önümü yığdım, apardım, cermi cehizimi də, həmən o yerə, orada da var. 21 gün mənə yaxşı oldu, həmən bax bu insan. Etibar. Bəli. 21 gün, mənə üzr istəyirəm, ifadəmə görə bütün xalqdan üzr istəyirəm. Üzr istəyirsənsə, yaxşı söz deməyəcəksən. Yox, yox, yox. Bu mənə qayıdıb nədəsə yaxşıdır. Davam edək. Düz danış, düz danış. Düz Allah başın üstündə gör. Davam edək. Deyirəm Allah, heç bir... Qoy yerim, qalım. Bir dəqiqə, ya. Xanım, siz danışırsınız, mənim əsəb sistemim tab gətirmə. Mənim kimi səbirli, təmkinli insan, mən tab gətirmə. Necə yarım, mən ərək getdim, sonra öbür ərimin yarından durdum. Yox, onu səhv dedi o. Onu mən də bildim, səhv başa düşüldü. Deyir ki, onu atladı söhbəti. Söhbəti atladı. Sən ərə getməmiş, ərdəydin barışmışdın, yox. Bəli, bəli, bu insan məni yanır, zor təklif elədi. Əşi, bunlar evli olublar 14 il. Bir dəqiqə, bunlar evli olublar 14 il. 14 ildən sonra bunlar boşanıblar, aliment üçün də məhkəmən qərarı olub. Boşanma olub, ha, burada. Boşanma olub, sonradan qız ailə qurub, 21 gün imiş ailə qurubmuş, hə, elə dedin də? 2 il. 2 il olmayı, 8 ay mən evli olmuşam. 8 ay evli olub, uşaqlar da o adama ata deyiblər, o adam da uşaqlara yaxşı baxıb. Sonradan da bu gedib uşaqlarla barışıb. Bəli, bəli. Barışmısan, uşaqlarla yoxa, arvadınla barışdın sonra. Mən səslər də var, telefonlar var. Götürüb evvə gətirdin. Götürüb evvə gətirdin. Özü gəlib, özü mənə zəng elək ki, məllim, and olsun Allah. Zəng elək ki, bəs uşağıma gün verib, işıq verməyir. Uşağıma gün verib, işıq verməyir. Qəbul elədin. Bəli, uşağıma görə qəbul elədin. Nə qədər bir yerdə yaşadın? 2 ay.
İki ay bir yerden. Sen niye kabul eledin? Uşağıma göre mellim. Uşağıma göre ne demeydi? Uşağıma göre ne demeydi? Ses yazmalar var telefonda. Yok, uşağıma göre ne demeydi? Bir tane orası bana izah kabul edemişim. Uşağıma göre. Ses yazmalar var telefonda. Yok, onu geçtim yoldaş bana. Uşağıma göre ne demeydi? Mental değerlerimiz var. Mental değerlerimiz var. Nece yarı sen ere gittin. Alimentin ucuna. Bir dakika. Koy bunu aydınlaşın. Bir dakika. Bir dakika. Bir dakika. Başlamayın. Yine de yeni şey. Bir dakika sakin olun, sakin olun, sakin olun. Yine de bu aydınlık getirir. Yani boşandığım için hanımın hukukudur. Gidip ay, ere. Orada da o Çin'e. Ay hanım, ay hanım. Bir dakika sakin olun. Ay başınıza dönün. Ay cemaat koyun sözümü deyim. Kahiş edirəm. Deyim, kulak asın. Tabii ki bu gələtdir, səhvdir. Sonra görür bu bəylə də yola getmir etibarı iddiası budur. Təzədən birinci ailəsi ilə barışıb. İndi çox maraqlıdır. İndi xanımı deyirsiniz, bəs bəylər də olur da. Niyə o qədər bəyli olur ki, ikinci yeni evlənir, təzədən qayıdır birinci xanımın yanı. Bu olur da bu. Bir var, geri rəsmi evindən çıxır, gedir və sonradan ailəsi. Yox, boşanır gedir. Olur, amma bir qadının, yəni bu bir nümunə deyil, bu bir biabırçılıqdır, bu bir rüsvayçılıqdır. Azərbaycan qadını bizə gənclər baxır, yeni yetmələr baxır, ailəsi dağılmış xanımlar baxır. Necə yəni, mən... Vəfa xanım, hər halda o xanımın deməyinə, burasına inanmaq olmaz ki, orada yaxşı gün görməyib, təzdən qayıdır. Yaxşı gün olsaydı, niyə qayıdırdı? Amir məlim, əgər mən ailə qururamsa, günüm yaxşı deyilsə, yenidən gəlirəm, sonra bir də qayıdıram. Bu nə deməkdir? Ümumiyyətlə, bu biabırçılıqdır, bu rüsvayçılıqdır. Bir kişinin ailəsinə başqa kənarda qeyri qanlı rəsmi ailəsi olarsa, yenidən ailəsinə dönərsə, bunu bağışlamaq olar. Bax, biz o xanıma deyirik ki, ailəsi ilə barışır. Amma bir qadın boşanan kimi tez bir kişi tapır, tez evlənir, uşaq da iki ay ərzində ata deyir buna, 8 aydan sonra geri qayıdır. Bu nə deməkdir? Bunlar sözün... Uşaq deyə bilirmi adətən? Yəni, bu mənə maraqlıdır. Mən çox üzr istəyirəm. Bu uşağa nə deyir bunlar? Bu uşaqdır, biraz böyük. Uşağa nə deyirsiniz siz? Bu idi sənin atan, daha bu olmadı, indi bu oldu. Yoxday bu da deyil, indi bu oldu. Gözünün içine necə bakabilir? Hələ bir danışmağa üzün də var, deyirsən, ay sağ ol elə deyil. Ataydın da sən. Nədən? Sən necə nətər? Danışmağa üzün də var, hələ bir deyirsən ki, ay sağ ol elə deyil. Ataydın da sən. Sən necə ataydın? Atmışdın arvadı olsun. Kimi? Mən atmamışam, xeyr. Mən atmamışam, məllim. Hələ üzdən gedirəm. Mən efirdi bəzi etik normaları təbii ki gözləmək məcburiyyətindəyim. Mən atmamışam, məllim, valla. Nəyi atmamışsın? Nə uşaqlarımı atmamışdım, nə də ailəmi atmamışdım. Mən sual verdim ki, uşaqla arva atmışdın ya yox. Mən sual verəm ki, arvadova o səsi atmışdın keçmiş arvadova ki, aliment atıram, haram xoşun olsun. Yox, xeyr, mən deməmişim. Qalıb o səs səndə. Necə? Qalıb o səs səndə ki, atası attı ki, ay bala, haram xoşunuz olsun attığım aliment. Məndə qalmıyım, mənim elə bir şey, o biri telefonum deyidi, o biri telefonum sındı. İdra məmununda var, Cəmal məlimdə, həmən səslər var. Məlim, ayysa, onun gələn veriliş bura təqdim edir. Buyun keçin, indi keçdik bu yana. Uşaqlarımla danışmaq üçün, uşaqlarımı örgədirdi, həmən bu özü də, bunu getdik yoldaşda. Deyirdi ki, uşaqlarımı telefon danışıb, qoymur danışıb. Deyirdi ki, uşaqlarımı örgədirdi, deyirəm ki, siz bizim atamızı döyürsünüz. Siz bizim böyükün 12 yaşın içindədir, balada 7-dini siz. İndi yaxşı, qoyun bu məlumat. Sənə nə olmuşdu onda? Ay ata, sənə nə olmuşdu? Sənin uşağın başqasına ata deyəndə, nə bilim, başqası öyrədəndə, ana pisiydi, o atalıq pisiydi, uşaqları öyrədirdilər, zor tədbiq edirdilər, təsir göstərirdilər, təzik göstərirdilər. Sənə nə olmuşdu? Sən haradaydın? Mən Allah boşanan... Uşaqlarıma görə qəbul elədin. Uşaqlarıma görə qəbul elədin, hə? Bəli. Qəbul elədin, barışdın, gətirdin, arvadınla oturdun bir evdə. Bəli. İndi nə də ayrılmağı problem? İndi ayrılmamız üçün uşaqların mənim imamımı verirsin. İndi bir dəqiqə sakit olaq. Uşaqların mənim imamımı verirsin. İndi bir dəqiqə etibar. Hamı sakit olsun. Hamı sakit olsun. Mən helaniyə uşaq vermək. Nə olar, mən sakit olun deyəndə olun. Çox xahiş edirəm. Demək, bir dəqiqə, ay qardaş, kəsəcəm mən sizin söhbəti, saxlayacam burada yarım çıx. Etibar, iddialar bir növ təsdiqini tapdı. Etibarın 4 yaşında uşağı olub, xəstə övladı. Ona, ikisus deyirsiniz, nə deyirsiniz, sirkə, içizdirib, uşağın ölümünə səbəb olub. Bir dəqiqə, bundan başqa bu qızı qaçırdanda 14 yaşı olub. 14 yaşında qaçırdı bu qızı. Yaxşı, yaxşı, qoy sözümü deyim də, şər atmıram ki, bir dəqiqə. Amma bir məsələ var, bir məsələ ki, bunu mən efirdə deməyəcəm. Amma reklam arası sizləri deyəcəm. Yəni, burada bir məsələ də var, mütləq açıqlayacam. Bir daha bir elanı nəzərinizə çatdırım.
Qulağım məndə olmadı axı, eşitmədim. Uşaq xəstə olub, uşaq xəstə olub. Uşağa baxa bilməyib, bəli, uşağa baxa bilmədiyi üçün içizdirib o vaxtı. Yalan söhbətim, İndi yaxşı, açıqlama verərsən. Həkimlə də danışacağıq. Ay qardaş, qoy sözü. Ay qardaş. Etibar. Etibar. Ay, ay, ay etibar. Nə tər insandır bu? Neyse, bir elanı bir daha deyirəm, davam eləyək.